Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzində, Heydər Parkının yaxınlığında yeni tikili 13 mərtəbəli binanın 11-ci mərtəbəsində kupçalı mənzil təqdim edirəm. Təqdimata başladıq qonaq otağından. Ümumi sahə 93 kvadratdır. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Kupça əldə hazırdır. Binanın 2 işlək lifti var, geniş həyəti var. Keçək digər otaqlarla sizi tanış eləyim. Burada yerləşir yataq otağımız. Qarşısından balkona çıxış var. Burada bir digər yataq otağımız. Sanitar qovşağımız. Belə bir sanitar qovşağımız var. Mətbəx. Geniş mətbəxdir. Və mənzilin ümumi giriş qapısı. Qiymət 135 min manatdır. Ətraflı məlumat üçün səhifədə telefon nömrələrimiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.